Aziz Saf TV izleyicileri, hoş gördük sizi növbəti görüş programında. Umarım ki, dünyanın hər bir yerindən ki, sizinlə bərabərim. Xoş saatları, xoş anları başdan keçirmiş olasınız və xoş dəqiqələrdən üz-üzə dalmış olasınız. İki həftə ara verdikdən sonra bir sıra nədənlərdən dolayı yenə də görüş programı efirdə və evlərinizin qonağıdır və bugünləri iki dəyərli tanınmış milli siyasi şəxsiyyətimiz bizimlə görüş programında bərabərdirlər. İşgəncə, zülüm, bədbəxtçilik, asimilasyon siyasətinə məruz qalmaq, yoxsulluq və fəlakət və istəsək sayaq saatlarla bu rejimin millətlərin başına gətirdiyi bədbəxtçilikləri saya bilirik. Bunlar o ərmağandır, o hədiyədir ki, bunlar İran adlanan ölkənin içində əsarətdə yaşayan xalqlara və millətlərə hədiyə veriblər İran Fars rejimi. Amma buna baxmayaraq, son zamanlarda çox bir pis durumda qalıblar və bu bədbəxtçilik və fəlakət sistemin öz içinə girib və özləri yaratdığı və törətdiyi işlər öz yaxalarını tutubdur. Amerikanın tərəfindən qoyulan sanksiyalar çox çətin duruma salıbdır İran rejimini iqtisadi vəziyyətdə və siyasi vəziyyətdə. Bugünləri stadiyomuzda Güney Azərbaycan Demokratik Türk Birliyinin sədri Sayın Əjdərbay Təqizadə və İstiqlalçılar Birliyinin sədri həmçinin və Güney Azərbaycan İstiqlal Partiyasının sədri Sayın Salih Bəy İldırım və Qeyri-Fars Millətlər Təşkilatının sədri Salih Bəy İldırımla bərabər Bahəmük. Programımızın başlanışını birinci Sayın Əjdərbay Təqizadə ilə başlayacaq. Çox xoş gördük sizi Əjdərbay Saf TV-də yenidən. Təşəkkürəm Yaşar bəy, həməşə sizi belə deyək ki, şadu, xürrəm görək, Cumhuriyyətdə quzeydə deyərlər gümrah görək, o tərzi belə nə başı, şad görək, çox sağ olun, bu milli məsələdə yar yavərsiz, əli zağırmasın, Saf TV-də bütün işçilər və bu işlə əmək keçənlərinə hamısına mən təşəkkürümü bildirirəm. Sayın Əjdər bəy, babalarımızın bir məsələ var, deyir, görünən kəndə bələdçi ehtiyacdır. Gedişat, görüşat İranın içində bunu göstərir və bizim də boynumuza düşən vəzifə budur ki, xaricdə yaşayan siyasi millilərimizi və asaqqallarımızı, böyüklərimizi, aydınlarımızı, siyasi təşkilatların sədrlərini dəvət eləyək və onların fikri ilə bir körpü kimi əməl eləyək ki, onların fikirləri bu medianın vasitəsi ilə içəridə paylaşılsın. Hədəf dəvətdən bugünləri siz iki demək olar ki, dəyərli qonağımızdan budur ki, İranın son siyasi iqtisadi vəziyyətinin durumu hal-hazırda sizin təşkilatın baxışından nə vəziyyətdədir, nə dərəcədədir və bu gedişatın sonu sizcə hara edəcək? Buyurun. Birinci növbədə bizim Saf TV-ni izləyənlər, dəyərli, əziz, sevimli xanımlarımızı, bəylərimizi, əziz Azərbaycan türlərini yenidən salamlayıram. Sayın Başqanımız Salih bəy buradadır, ona görə də onun izni ilə, yəni bir var ki, biz bir şeyi özümüz yaşayaq, görək, onu yaşayasan, içindən yaşayasan, bir var da bəlkə bir 100 ildən sonra ya hansı səbəbdən bir kitabda bir nağıl oxuyasan, barmağını dişləyəsən de, bunlar nə ilə məşğulmuş? Yəni, məsələn, bizlər gəlib deyəndə İransız və biz millətçiliyi qəbul edəndən sonra dünənə kiminki qəhrəmanıdıq, millətçiliyi qəbul etdik, istiqlalı qoyduq. Ona görə də oldu bizim əməlimiz heç. Yəni, bu məsələni, bu rejimi, deyir ki, bir rejimi özəlliklə tanımaq üçün ged onun zindanına. Cinayətkar kimi yox, bir siyasi, demək ki, təşkilatın üzvü kimi, bir siyasi şəxs kimi ged zindanına. Onu Salih bəy də dənib və mən də dənəmişəm. Yəni, demək ki, biz bunların əlindən qaçmışıq, yəni öldürməyə aparırdılar, qaçmışıq. İndi başqa yerdən olsaydı, eləyəcəkdilər qəhrəmandı, filandı, filandı. Amma bizim həməşə başımıza, milliyyətçiliyimizə görə, demək ki, daş atıblar filan filan. Amma bunların əlindən ölümə gedərkən biz qaçmışıq. Və nağılı uzundur. Və bir də məsələ var. Bu rejimi zindanın içindən, və bir də bu mallaların, bu yırtıcının və pəhləvi sülaləsində hər iki rejimi tanıyırıq. Yəni, bunlar demək ki, bir qərə pulun iki yüzüdürlər. Eyni şey deyil. Yəni, biz illərdir deyirik ki,
Bu indiki rejim Fars dövlətçiliyi əsasında o rejimin ne demək ki, canı cövhərindən çıxdı. Bu Məhəmməd Rızanın irsidir. Pəhləvi sülaləsinin irsidir. Yəni misal üçün deyək indi çox zamanlar bizə gəlib deyirlər ki, ha nə oldu siz keçmiş zamanlarda məsələn hansı təşkilatda üzvüdür, soldanıdır, sağdanıdır? Biz də deyirik ay balam, vardı getmədik. Bu yoxun səbəbi nədir? Yəni milli məsələlərdə özəlliklə Azərbaycanın və Türkün başına gətirilən o hər öyrə demək o dədəbala, Xümeyni dədəbala deyilir. Bu da oldu olan demək ki, davamçısı eyni əməli təkrar etdilər. Yəni milli təşkilatlar olmadı, milli düşüncəsi olanı çəkdilər, belə əzdilər ki, misal deyək, İran adlanan yerdə olan adamlar indi solçuluqda, dinçilikdə nədə tuturdularsa, milliçilikdə nə? Sonra bir tərəfdən çəkib aparırdılar və mənim yadımdadır ki, Tehran şəhərində bir dənə araşdırma mərkəzi açmışdı, deyəsən Fərəh Pəhləvi, o tanınmış Ehsan Nərağını qoymuşdu onun başına və hər kəs zindandan çıxırdı, elə birbaşa ora, o sonra televiziyona, sonra Ceyhan qəzetəsinə qələmləri daha çıxdı, marksizmi də, İrancılığı da hamısında bunlar deyirdilər. Və amma bir məsələ var. Və bunlar öldürüləndə də qəhrəmana çevrilir. Amma görək ki, küflərin başına nə gətirirlər, Azərbaycanın başına. Və bunu sonra danışarıq. İndi bunu gələn həftələrdə indi yavaş yavaş bu media genişləndirəcək, danışarıq. Amma bir məsələ var. Biz bu bayaq buyurduz 60-cı ildən hətta öncə də bu rejimi demək ki, biz də görmüşük, içində olmuşuq, zindanında olmuşuq. Məsələn, indi gəlin mən deyəndə ki, demək 60-cı ildə mən zindanda olmuşam, lacəverdiyinə, kət suyuyla görmüşəm hər şeyi. Gözümlə görmüşəm və bu gün dayışı oxuyuram. Bülənləri o xanım Nadiya xanım Norveçdə demək ki, o birisi aldı, təltif olundu. Nadiya danışanlar, Nadiyanın başına gələnlər demək ki, əsən demək zarafat kimi bir şey gəlir. Ay məni satdılar. Necə ki, bəsən bilmirsən ki, evin zindanında və yaxud mənim Təbrizimdə həmin bu günləri islah tələb ilimli qanat deyilən Musəvinin kənarında oturan o Seyyid, o üzü qara Seyyid Musəvi Seyyid bilirsiniz Musevi nə qədər Tebriz'de. Təbrizdə zorladılar və şahid var bizim təşkilatda üzvümüz var Təbrizi görüb gəlib. Cənazələr qana batmış insanlar təcavüz olunur. Mən bunları evin zindanında görmüşəm gözümünə və zorlamaları, cinayətləri falan orada. Onun canını danışan da və bir şey var. Gəlin soruşalım İran adlanan yerdə. Özelliklə Azərbaycandan da neçə nəfər yalancı süni edama gedib. Süni bilirsiniz. Mən getmişəm. Allah-u Ekber duvarının dibində gecə yarısı yaparıb bizi düzəldirdilər. Gələn gedəni də çəkirdilər. Düzüldülər ora. Və ki, indi öldürəcük. Və la təhsəbənlərləzinə çığırırdılar. Və bu neyim? Yüzlərcə adam gedib, minlərcə. Bəzi adamlar var ki, hələ mən özümdən demirəm. Adamlar bəzi var, 15 nəfər qızlar, xanımlar. Dahişin əməlləri bunların yanında belə doğrudan da tiyatro gəlir. Nə filandı? O aynən tutdular iki nəfərin başını kəsdilər. Ya yarış qoymuşdular kimsə çox öldürsə. Mən bunu evin zindanında, birinci dəfə mən evin zindanına girəndə 276 nəfər, neçə nəfəri bunlar axşam güllələdilər. Kütəhküllərini sayırdı zaman. Bir oyun çıxartmışdılar. Bunlar çox silahı çaldılar. Və hardan örgəşdilər? Elə həmin cinayət demək ki, instrumentləri Pəhləvidən qalmışdı. Evin zindanı Pəhləvidən qalmışdı. Və bunlar gətdilər, onu elədilər 209, nəm Tohid 3000, nəm demək ki, müştərək, nəm bir şey o komitəni filan və zindanları da artırdılar. Bunu bu zindan tərəf bəyək buyurdu. Bu bir, necə ki, işğalçıdır, davamçıdır o Pəhləvi sülaləsinin filanın və bir tərəfdən də bu işgəncəsidir. Yəni işğalçıdır, işgəncəsidir, o birisi tərəfdən də nə? Yəni məsələn biz bu günləri xidmətinizə söyləyim, hanımlarımız, bəylərimizin də demək ki, bunu deyil. Yəni bu günləri biz bütün bu məsələlərin hamısına istiqlalçı kimin, türk millətçisi kimin, azərbaycanlı kimin bu prizmadan baxırıq. Millətimizin qurtuluşu prizmasından məsələyə baxırıq. Hər hadisə baş verirsə o prizmadan baxırıq. Yəni nə? İndi bizim demək ki, qarşımızda rejim var. Keçmiş rejimin qalıntıları və iddiaçıları var. Başqa nə mücahidi, onların nə deyiləri, milli məzhəbisi, nə onun filanı filanı hamısı var. Və bunların hamısına biz bir nöqtədə baxırıq. Tamamiyyəti ərzici. Yəni bunlar Quldur Rızanın, sonra da özünü şahul elədi, zıqqı oğrusu, Quldur Rızanın davamçısıdırlar. İran adını o qoyub, İran adını o gətirib. Yoxudur ki.
Və sonra o tamamiyyəti ərzi ki, vəhyi münzələ çevirmişdilər, doğrudan var olsun Azərbaycan türləri. Və istiqlalçılar da öndə gedən istiqlalçılar da var olsunlar. Dəyərləri hələ sola bilinəcək. Yəni bu zadı sındırmaq. Əlbəttə, Əlbəttə, bizim istəyimiz budur ki, sizin baxışınızda İran rejiminin bugünkü durumu, son durumu nə vəziyyətdədir? İndi ərz eləyim onu. Yəni, işgəncə ilə, giro tutmaqla, savaşı, bu savaşı Səddamın indi kasetlər var da, yalvarır. Gəlin demək eləməyən bu işi də filandır. Və Xumeyninin nihamı yaddan çıxardır. Və bütün terör əməllərində birbaşa Xumeynin əli var idi. Sonra bu Xaməneyin, bunların bir dənə manifestası var və bunların dərin və bunlar bacarır. Bir yalancı dövlət bu gün vardı yalanla. Dövlət deyir, orada nə dövlətdir? O yanda beyt rəhbəri var, bu ikinci dövlət. Bir dənə də bunun dərindən və dərin dövləti var, oldu üç dənə. Bunları qat-qatdır, bu şeytanın zadı qat-qatdır. Və ərz elədim ki, biz istiqlalçı kimi baxırıq. Bax, qalan qrupların hamısı istəyərlər, istəməyərlər, nə deyirlər desin. İrançı komünist olsun, dinçi olsun, müca, hər kəs olsun. Bunlar Rızaxanın davamçısıdırlar. Yəni, tamamiyyət ərzi deyirlər, İran deyil. İran, İran, gedə mahnılarını da açan maçmanın festivallarından. Amma bu gün işgəncə ilə, savaş ilə bütün millətləri vurub da, başlanğıcdan demək bu rejim ərəbi də vurdu, türkü də vurdu, türkməni də vurdu, bəlutunu hamını qana boyadı. Elə loru da vurdu, hamını vurdu. Və gətirib hara çıxardacaqdı? Cəmiyyət bir təbəqəyə təvhidi. Yox, biz bir dənə İslam iqtisadiyyatı gətirəcəyik. Hamısı gəlib bu günləri doğrudan da keçib bir dənə dar yerə ki, indi Farsın özü də mələyir. Sən deyirsən, siz niyə mələyirsiniz? Sizin demək ki, istədiyiniz və gətirdiyiniz budur. Necə ki, Rusiyada Bolşeviklər gələndən sonra ruslar başlamışdı filan deyir, nə əməliyirsiniz, gətirmişdiniz, təzəliyəsiniz. Əlbəttə, bir türlü ruslar bacardılar. Amma bunlar gəldilər, eybəcər filan, eybəcər bir fason və əməlləri çox cinayətkar. Təmbəl adamlar, əfəndim, cinayətkar olurlar. Onlar fürsət tapanda xəstəlikləri ayrı görsün. Bunlar da hamısı gəldilər və mən yenə deyirəm öz növbəmdə, doğrudan da bir türlü, şükürlər olsun Tanrıya. Bunlar Fars dövlətçiliyinin o əsas dərin mahiyyətini açdılar. Dərin mahiyyətini göstərdilər. Dünün, bax, bunun